abunə olun. Bugün səhər saat 07:30 radələrində Bakı şəhər Səbail rayonunun Mehdi Hüseyn küçəsində yol qəzası baş verib. Minik avtomobili qəzaya uğrayandan sonra alovlanmağa başlayıb. Bakı şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polkovnik Vaqif Əsədovun avtosferaza verdiyi məlumata görə, hadisə yerinə ilk çatan yol polisi əməkdaşları ərazidən keçən Xaliq Fayqoğlu şirkətinin istismarında olan 18 saylı marşrut xətti üzrə hərəkət edən Isuzu Cityport markalı avtobuslardakı yanğın söndürmə balonları ilə yanğının miqyasının artmasının qarşısını qısa vaxt alıblar. Başınızı.